Mənim sizin savadınıza, həyatdakı mövqeyinizə heç bir şübhəm və etirazım yoxdur. Yəni, ümumiyyətlə, siz nə qədər bizi tənqid eləsəniz də. Amma o da həqiqətdir ki, bir çox həqiqətləriniz sizin üçün olan həqiqətlər mənim üçün və mənim həmkarlarım üçün də həqiqət deyil. Bir məsələ ondadır ki, bizi tənqid edən adamlar əksərən fikirləşirlər ki, sanki xalqı bizdən çox istəyirlər. Bunların millətə daha çox canı yanır. Biz heç kimik, biz cəmaatı fikirləşmirik. Elə deyil. Mən də Azərbaycanımı, xalqımı çox sevirəm. Qonşularımdan başlayır mənim üçün Azərbaycan, evimin qapısından başlayır, ta o biri tərəfə qədər gedir. Məsələ yenə bunda deyil. Bizə deyirsiniz ki, sizdə aqressiya var və s. və baxır, razıyam, olur toyda aqressiya. Bir nəfər mənim növbəmi kəsir, söz demək istəyirəm, o biri də kəsir, üçüncü də kəsir. Dördüncüdə mən səsimi qaldırmaq məcburiyyətində qaldım. Çox pis görüntüdür. Hətta bir dənə toy olmuşdu. Zahan geçmədi ki, Kərim, bilirsən də o biabırçı meyxanadır. O belə də dedi elə. Mən burada da dostumdur. Və hətta bilirsən də o falan toy var, o baxdım ona. O biabırçıdır, o elə sənət olmur. Öz aramızda mənə dedi və haqlı idi. Doğrudan da mən orada emosiyalarımı şey edirdim. Pis nümunə idi. Və siz də buna etiraz edirsiniz. Amma etiraz edəndə siz də mənim növbəmi kəsirsiniz, qoymuşsunuz danışmağa. Sizə baxan gənc göstərəcək ki, əgər mən haqlıyamsa kimisə növbəsini kəsə bilərəm ki, bizim bax ziyalı onun növbəsini görünəcək gözəl kəsir sözlərlə. O da başlayacaq sözlərin kəsməyi kimlənsə müzakirə əsasında, mübahisə əsasında. Biz sizə diqqətlə qulaq asırıq, bütün fikirlərinizi hörmət edirik, amma siz bizlə müzakirəyə getmirsiniz. Biz deyirik, siz başqa yerə gedirsiniz. Biz cavab verməyə çalışırıq, siz başqa yerə gedirsiniz. Biz sözünüzü kəsmirik, sizinlə razılaşmırıq bəzi məqamlarda sadəcə. Amma gözləmək lazımdır. Mən də sizinlə razılaşmayanda axıra qədər gözləyirəm, sonra cavab verirəm. Siz də məni gözləyə bilərsiniz. Mənim gözləmək sizə borcumdur. Həm bir alim kimi, ziyalı kimi, həm məndən yaşda böyük kimi, həm bir müzakirə oponenti kimi. Mən meyxanadayam, mənim instinktimdə dəyişmək var. Mənim əslində genetikamda dəyişmək var. Mən deyilən şeyə anında cavab vermək istəyirəm. Amma mən bütün ədəbimlə sakitcə gözləyirəm və qulaq asıram sizə ki, nə qədər istəyir, sənət deyil, sənətçi deyilsiniz, çox böyüyür məsələ. Əslində elə deyil. Mən də istəyirəm gənclər yaxşı şeyə qulaq assın. Yəni nəyə istəyirsiniz and içim ki, mən doğrudan təklikdə qalanda istəyirəm ki, hər şey yaxşı olsun. YouTube trendləri tək meyxanadan yox, başqa şeylər də var ki, YouTube trendinə düşür, pis də olar. Mən bunu bütün səmimiyyətimlə bilirəm, bütün belə şəxsiyyətimlə deyirəm. Mənim dostlarım da bilir. Mən necə üzülürəm ona. Otururam, bəzən oturuq bir yerdə çay içəndə danışıram ki, ilahi buna necə baxırsınız siz? Bu niyə 1 milyondur? Mənim ürəyim partlayır. Mən də istəyirəm yaxşı şeyə baxsınlar. Mən də istəyirəm ki, mən bir nəfər Facebookda vergülü düz yerində olan mesaj yazanda mən sevinirəm ona cavab yazanda ki, ilahi sənə qurban olum, necə düz yazıb bu? Bunu necə arfa-epik qaydalara riayət edir? Bu necə Kərimdən sonra vergül qoyub? Kərim yazıb müraciət edib vergül qoyub. Bu mənim özümün, mən ziyalı ailəsinə, mənim ürəyim partlayır. Bu günləri Facebookda elə adamlara şair deyilir ki, vallah o gələndə, yəni bir şair kimi ona tərəf qapı açıb bağlamağa layiq adamdır. Bəlkə şəxsiyyət olaraq məndən də yaxşı adam. Kütləvi sorun deyil, bilsinlər də o heç nə. Bizi də o şey eləyir. Bax mən gedirəm toya, mən toydayam, istəyirəm ki, bir şey deyim. Bildiyim nəsə varsa, bir kitab Karamazov qardaşların deyək ki, oxumuşam və ya nə bilim, Dostoyevskinin Cinayət və Cəzanı oxumuşam, nəsə deyim oradan. Mənə onu deməyə qoymurlar.